olsun hər birinizin üzərinə. Allah sizləri dünya və ahirətdə əhl-i beytdən uzaq salmasın inşallah. Bugün danışmaq istədiyimiz mövzu dostların verdiyi sual əsasında Şiəli, mən niyə görə Şiə olmalıyam və yaxud Şiəli 14-cü, 15-ci əsrlərdə yaranıb. Bu Şiə kəlməsi bu vaxtlarda yaranıb. Bu mövzu ətrafında inşallah bugün ətraflı danışacaq. Əvvəla onu deyim ki, sual çox gözəl sualdır. Öyrənmək məqsədi ilə verilən suallar həmişə gözəl suallardır. Quranın metod prinsiplərindən biridir ki, daim dəlil axtarışında öyrənmək üçün çalışmalıyıq biz. Quran belə iman gətirmələri bəyənmir. Birincisi, kör təbii şəkildə. Yəni, Quran deyir ki, onlar ata-babalarını necə gediblərsə, o yolla gedirlər. Quran belə metodu bəyənmir. Mən atamı necə görmüşəm, elə də iman edeyim. Xeyr. İkincisi, irqçilik və millətçilik. Məsələn, mən türkəm, yaxud mən farsam, türk nədir, fars nədirsə, mən o qeydət olum. Quran bu metodu da bəyənmir. Quran açıq-açıq deyir ki, dəlillə söykənən, məntiqlə və ağınla qəbul edilən bir ideologiya ardında gedməlisən. Mən də hər zaman, məndən kim soruşur, deyirəm, araşdıra bilərsən, yəni bizim çəkindiyimiz, qorxduğumuz bir şey yoxdur. Əgər haqq sənindənsə, qorxma deyir, haqq səni qoruyar. Araşdır, qardaş, problemi nədir ki burada? Mövzular burada, dəlillər qabağında. Nə vaxt desən, araşdır, əgər sən layiqsənsə, səni Allah Taala o haqqın tərəf yönədəcək. Mövzumuz budur ki, şiəlik nədir? Ümumiyyətlə, bir Quran-ı kərimdə baxaq görək, bu şiə kəlməsi necə işlənib? Quran-ı kərimdə çox yerlərdə şiə kəlməsi işlənib. Amma bir ayəni deyib, mən bu Quran-ı kərimdəki şiəli ilə bağlı da danışmayacağım. Çünki bizim mövzumuz başqa bir mövzudur. Mən bu sualı gözəl başa düşürəm. Quran-ı kərimdə Qəsəs surəsinin 15-ci ayəsində Allah Taala Musa Peyğəmbərə buyurur. Musa şəhər əhalisi xəbərsizcən şəhərə girdi. Orada iki nəfərin vuruşduğunu gördü. Onlardan biri onun şiəsi idi. Digəri isə düşmənlərindən biri idi. Onun şiəsi düşməninə qarşı ondan kömək istədi. Musa da düşmənini vurub öldürdü və dedi, bu şeytan əməlindəndir. Həqiqətən o açıq-aşkar bir düşməndir, azdırandır. Gördüyünüz kimi burada ərəbcəsində də həzəti min şiyyəti. Yəni, Musanın şiyyələri keçir, Musanın şiyyəsi. Yaxud Saffat surəsində Nuhun şiyyəsi, digər ayələrdə İbrahimin şiyyəsi. Ümumiyyətlə, hədislərə baxdıqda qənaiyyətə gəlmək olur ki, hər bir peyğəmbərin dövründə onun dostu, onun köməkçi, onun yolunu gedənlər olub və onlar peyğəmbərlərin şiyyəsi olub. Şiyə kəlməsi təqib edən, izləyən deməkdir. Bir mənası budur. Ərəblərin bir məsəli var, dəvənin qabaq ayağını, arxa ayağını qabaq ayağı kimi atmasına şiyə deyilir. Bu anlamına gəlir ki, yəni ərəblər demək istəyir ki, şiyə o qədər izləyir, təqib eləyir ki, izlədiyi insanı hər bir şeydə onu oxşadır, bənzədir, yəni seçilməməlidir. Həmin şəxslər şiyələrdir. Bizim burada Quranda qeyd etdiyi, bu Quranda da şiəli kəlməsi işlənib, bütün peyğəmbərlər əksəriyyəti haqqında işlənib. Biz qeyd edəyək Həzrəti Peyğəmbərin dönəmi. Həzrəti Peyğəmbərin dönəmində şiə kəlməsi işlənib. Sırf Əlinin şiələri, Şiətul Əli. Əlinin şiələri Həzrəti Peyğəmbərin öz dilindən işlənib. Biz bu barədə indi inşallah danışacağıq. Quran-ı kərimdə Bəyyinə surəsinin 7-ci ayəsində Allah Taala buyurur. أعوذ بالله من الشيطان الرجيم إن الذين آمنوا وآملوا الصالحة أولئك هم خير البرية Allah Teala bu ayədə vurğulayır ki, iman edib, yaxşı əməl edənlər həqiqətən mükafat qazanacaqlar qiyamət günü. Burada İbn Abbas, Cabir İbn Abdullah Ansari kimi səhabələrdən nəql olunur ki, Həzrəti Peyğəmbərin huzurunda idik. Bu vaxt Əli İbn Əbu Talib əleyhissalam otağa daxil oldu. Peyğəmbər buyurdu ki, canım əlimdə olan Allaha and olsun ki, Əliyə işarə edərək şiələri qiyamət günü qurtuluşa yetişəcəklər.
həmin hədisi bir çox səhabələr də qeyd eləyir. Yəni bu hamısı bu hədis Əhlüsünnənin möhtəbər mənbələrində keçir. Kim istəsə yəni baxa da bilər, araşdıra da bilər. Sadəcə biz bu hədisin üstündə durmayacağıq. Bizim mövzumuz çünki ayrıdır. Bizim mövzumuz odur ki, göründüyü kimi Hz. Peyğəmbər sallallahın dilindən də Hz. Əli əleyhissalam haqqında şiyəsi kəlməsi işlənib. Hz. Peyğəmbər bu kəlməni boşuna işlətməyib. Yəni Hz. Peyğəmbər onu ona görə işlədib ki, o çox gözəl qeybdən xəbəri var idi. Bilirdi ondan sonraki hadisələr necə olacaq, nələr baş verəcək. Ona görə o öz dövründə işlətdi ki, qurtuluşu tapanlar Əli və onun şiyələri olacaq. Sünni alimi Firuz Abadi öz lüğətində belə yazır. Şiyə adı Əli əleyhissalam və Əhl-i Beyt əleyhissalam tərəfdarlarına verilən adı idi. Sonradan isə bu onlar üçün rəsmiləşdi. Əlinin şiyələri kəlməsi Hz. Peyğəmbərin dövründə gördüyümüz kimi artıq formalaşmağa başladı. Hz. Peyğəmbər vəfat eləyəndə artıq şiəli bir cərəyan idi, var idi artıq. Bu barədə mən sizə qeyd eləyəcəm, İbn Xəldun böyük Əhlüsünnənin alimlərindəndir. Buyurur ki, şiəli Peyğəmbər sələvatullahın vəfat etdikdən sonra yarandı. Çünki Əhl-i Beyt özünə xilafəti hamıdan daha layiqli sanır və sahabələrdən bəziləri də Əlinin davamçıları olduqları üçün xilafətə hamıdan münasib hesab edilirdi. Tarixçi Yəqubi, o da şiəliyin meydana gəlməsini bu dövrə bağlayır. Deyir ki, Əbu Bəkir Beyyət məsələsi ortalığa gələndən sonra müsəlmanlar arasında bir hakimiyyət məsələsində ixtilafa düçar oldular. Bu ixtilaf Ərəb ümmətinin cəmaat, yəni səqifə, və şiəli adlanan iki hissəyə bölünməsinə səbəb oldu. Şiələr o kəslər idi ki, həmin münaqişədə Hz. Əli əleyhissalamın tərəfdarları idi və onun tərəfini saxlayırdılar. Həmin elə bu məhz dövrdə şiəli səhabə və tabiunlar içərisində də var idi. İbn Hədid Əhlüsünnə alimlərindəndir. Nəhcül Bəlağa şərhində qeyd edir ki, səhabələr içərisində şiə olanlar Miqdad, Əmmar, Əbu Zər, Salman kimi və digər səhabələr var idi. Həmçinin müəllif qeyd edir ki, tabiinlər içərisində də şiə olanlar var idi. Üveys Qarani, Zeyd ibn Səfvan və bir çox səhabələr də tabiinlər də şiə kəlməsi, şiə idi, Əlinin tərəfdarları idi. Ad-Dərəcətur Rafiyə kitabında Seyyid Əli Xan Şirazinin kitabıdır. Bu da həmin səhabələri qeyd edirdi. Səhabələr şiə idi, Əlinin tərəfdarları idi. Qeyd edir ki, bir çox tabiinlər də Hz. Əli tərəfdarı və şiələri idi. Murcuz Zəhəb kitabı müəllifi Məsudidir. Əhlüsünnətin məşhur alimlərindən biridir. Deyir, Siffeyn döyüşündə Əli əleyhissalam ilə birlikdə Bədir səhabələrindən 87 nəfər iştirak edirdi. Onlardan 17-si mühacirlərdən, 70-i isə ənsarlardan idi. Yəni, bu döyüşdə 63 nəfər Əli əleyhissalamın şiəsi kimi şəhid oldu Muaviyə tərəfdən. Əllamə Əmini şiəliyin böyük alim və ustadlarından biridir. O qeyd edir ki, təkcə tabiin səhabə deyil, xəlifələr içərisində də Hz. Əli əleyhissalamın şiələri olub. Bəni Üməyyədən məsələn, şiəliyə meydə eləyənlərində Muaviyyə Əl-Əsqar bin Yəzid və Ömər ibn Əbdüləziz olmuşdu. Qeyd edir ki, nə üçün bunlar şiə qeyd olunur? Çünki onlar nə Əli əleyhissalama, nə Əlinin övladlarına qarşı bir pislik eləməyiblər, bir zülüm eləməyiblər, əksinə yaxşılıq və ehsanlar eləyiblər. Buna görə onlar məhz şiə kimi qeyd olunurlar. Məsələn, Hz. Əli əleyhissalamın öz dilindən də bu kəlmə işlənir, mənim şiələrim. Tərmani böyük alimlərdən biridir. Belə bir, necə deyərlər, bunu Tərmaniyin fikrincə, Tərmani deyir ki, öz kitabında, demək, İhdasu Tarixil İslam kitabında qeyd edir ki, yaxud bu, həmin bu söz Tarixil İmamiyyə kitabında da qeyd olunur. Deyir, Əli əleyhissalam Təlxə Zübeyri öz tərəfinə çəkmək üçün döyüşə gəldiyi zaman öz tərəfdarlarını şiə adlandırmışdı.
Əli onlara mənim şiələrim deyə müraciət eləyirdi. Bu ki, deyirlər 13-14-cü əsrlərdə yaranıb bu məsələ. Buna heç necə cavab verməyə ehtiyac yoxdur. Sadəcə biz burada bir qeyd eləməliyik. Öz qardaşlarımızın, dostlarımızın ürəyində bir şübhə qalmasın. Burada Muhammed Rıza Əs-Sünnəti və Şiyə əsərində yazır. Sasani dövlətinin etiqad və ayinləri Şiyə adı ilə meydana gəldi. Sonralar yaranan Səfəvi dövləti əslində İslam libasını geymiş Sasani dövləti idi. Bir məsələni danışım, necə deyərlər, zahirən elə danışaq. Yəni, bu məsələləri biz ki danışdıq, bunlar hamısı dini dəlillərdir. Zahiri bir məsələ haqqında danışaq. Bir insana təqib eləyib, yoxdur da sizin digər əqidələrdə Şiyə kəlməsi işlənməyə namizəd yoxdur. Bəzən biz rəvayət danışırıq, ya hədis gətirir, deyirlər, bu uydurma nağılları, bəs sizdə qoşduz, neyin acaba, belə danışırlar. Biz heç olmasa, yəni dırnaq arası uydurma da olsa, biz qoşmağa, rəvayət söyləməyə bir adamımız var. Sizdə bu adam da yoxdur axı. Yəni, təqib eləmək, Şiyə təqib eləyən, izləyən deməkdir. Biz ağılla, məntiqlə götürürük, görürük ki, həqiqətən bu insanın ardınca gedməyə dəyər. Həm elmi, həm əxlaqi, həm də cəsarət və şücaətdə ona çatan tay bərabər yoxdur. Bütün dini dəlilləri qoyuram qırağa, yəni tarixə baxıram. Görürəm ki, həqiqətən bu insan çox şücaətli, çox elmli bir insandır. O xəlifələr ki, deyirsiniz, hamısı gəlib Həzrət Əli Əleyhissalamın yana deyiblər ki, ya Ali, sən olmasan həlak olardı. Ya Ali, bunun işdə bizə yardım elə, kömək elə. Yəni, mən onu demək istəyirəm ki, bir diqqət eləyin. İnsan öz ardıca getdiyi adam gərək ona bir əlində çıraq olsun. Ona elə bir yol göstərsin ki, zülmətdən aydınlığa çıxatsın. Biz elə bir insan seçmişik ki, bütün dəlilləri qoyuruq qırağa. Biz ümid eləyirik, biz inanırıq ki, bizi zülmətdən nura çıxardır həmin insan. Həzrət Əli əleyhissalam qədər hörmət, izzət və şərəf qazanan, ikinci bir fəzilət qazanan Allah yanında insan varmı Peyğəmbərdən sonra? Yəni, varsa, siz dəlillə danışın, gətirin, qoyun ortalığa, biz sizin dəlillərimizi qəbul edək. Amma belə bir dəlil yoxdur. Hansı ki, Həzrət Əli əleyhissalam o şəxs idi ki, gəlir Həzrəti Rəsulullahın yanına. Bu hədis səhih hədisdir, Əhl-i Sünnə mənbəsində qeyd olunub. Gəlir Həzrəti Rəsulullaha deyir, ya Rəsulullah, mənim müşküllərim var. Xahiş edirəm səndən, mənim üçün Allahdan dua istə, dua elə. Deyir, Həzrəti Rəsulullah əlini açır Allaha, deyir, ya Allahım, ey Allahım, mənim bu duamı Həzrət Əli əleyhissalama xatir qəbul elə. Həzrət Əli əleyhissalam deyir ki, ya Peyğəmbər, sən niyə elə dua elədin? Deyir, ya Ali, baxdım səma əhlinə, baxdım göy əhlinə, gördüm səndən fəzilətli bir insan tapmadım ki, mən onun vasitəsi ilə Allaha dua eləyim. Yəni, Həzrət Əli əleyhissalam bu şəxs idi. Həzrət Əli əleyhissalamın məqamını Həzrət Rəsulullah deyir, Allahdan və məndən başqa heç kim dərk eləyəməz. Biz bu insanın ardıcılı, bu insanın şiyəsi oluruq biz. Niyə görə? Çünki bizə görə, bizim ideologiyaya görə Həzrəti Peyğəmbərdən sonra sırf hər bir İslama rəhbər o olmalı idi. Necə ki, o olmalı idi, yox, Allah da onu təyin eləmişdi. Müəyyən şeylər var, o bizim bugünkü mövzumuzdur. Biz danışdıq, sübut deyilərik Rəsulullahın dilindən, Həzrət Əli Əleyhissalamın dilindən və bir çox səhabələrin dilindən Əlinin şiyəsi deyə kəlimə işlənib. Da bundan o tərəfə yoxdur axı. Biz nə dəlil gətirməliyik sizə? Yəni, siz dediyimiz bu 15-ci əsr şiyəsi söhbəti bu hər dəfə olub şiyə əqidəsinə böhtan atmaq. Necə deyərlər, yalan bir, uydurma bir şey atmaq. Biz də dəlil gətirə bilərik, çox dəlil gətirərik. Yəni, bizi birləşdirən bir şeylərdən danışmağa sizi dəvət edirik. Əgər bizi birləşdirməyən dəlillər, bizi birləşdirməyən söhbətlər əsnasında danışsaq, vallahi deyirəm, ucuzan tərəfsiz olarsınız. Çünki biz sırf dəlillərə söhkənib əqidəmiz. Bir hədis kifayət eləyir, Səqələyin hədisi, Quran və Əhl-i Beytim. Bu hədisi bir dənə araşdırsaq, vallahi deyirəm, hər bir şeyi biləcəksiniz, görəcəksiniz. Sadəcə inatkarlığınız sizi imkan vermir ki, siz haqqa tərəf bir addım atasınız.
Mən tamamlamaq istəyirəm xutbəni. İnşallah növbəti mövzularda şiyənin fəzilətləri haqqında, şiyə olan şəxsi fəzilətləri haqqında sizə danışacağıq. Haqq bir dənə olar, haqq iki dənə ola bilməz. İki mübahisə eləyəndən bir insan haqqı olar. İkisi də haqq olsa bu düzgün olmaz. Bu mübahisədə nəsə bir çatışmamazlıq var. Yaxud qətl onlarla qətl eləyən qatil biri ola bilməz. Onlardan biri mütləq ki səhvdir. Haqq da bir dənədir, ona iki dənə demək olmaz. Haqqın bir dənə olmağı necə ola bilər? Həzrət Rəsulullahın sünnəsi və Həzrət Rəsulullahın qoyduğu, tətbiq etdiyi qayda qanun. Hansı ki, Həzrət Rəsulullah Quran ayəsidir, özündən heç bir sözü deməz. Ona Allah deyir, o da icra eləyir. Biz də Həzrət Rəsulullahın dediyi sözlərə əsasən sabitdir ki, əqidə Həzrət Rəsulullah öz dilindən bir yaqdan vurguladıq, işlədib ki, əlinin şiyələri. Biz də can atırıq ki, əlinin şiyəsi ola. Düzdür, əlinin şiyəsi olmaq üçün ən azı Salman, Əbu Zər qədər ismətli və şərəfli olmaq lazımdır. Amma indi ən azından biz də çalışırıq ki, biz bu yolu gedək. Qiyamət günü də biz Həzrət Rəsulullah hüzurunda olanda ən azından danışacaq ki, biz istədik ki, əlinin şiyəsi olaq, bu yolu getdik, sən qoyduğun ya Rəsulullah sünnə ilə gedirik. Qeyd edirəm bir daha, bu iftiradır, böhtandır, 15-ci əsrdə yaranmayıb bu söz, 14-cü əsrdə yaranmayıb. Şiyə kəlməsi Quran-ı kərimdə ta əzəldən işlənən bir kəlmədir. Həzrəti bütün peyğəmbərlərin dövründə işlənmiş kəlmədir. Peyğəmbərlərin öz davamçıları, ardıcıları şiyə adlanıb. Qaldı bu, sizin dediyiniz şiyəli sırf Həzrəti Peyğəmbərimizin Həzrət Əliyə verdiyi nisbətdir ki, Şiyətül Əli, Əlinin şiyələri. O da Həzrət Əli Aleyhisselamın dövründə yaranmış bir şeydir. Onu bağlamayın filan dövrlərə, filan kəslərə. Həzrət Əlinin şiyələri deyə vurğulanıb. Allah sizlərdən razı olsun. Allah sizləri dünya və axirətdə Əlinin şiyələrindən qərar versin. Allah sizləri bu dünyada Əhl-i Beyt ziyarətini qiyamət günündə Əhl-i Beyt şəfaətindən binəsib eləməsin. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.